Özünə baxmağı sevən xanımlar, üz dərisinin cavan qalmağını istəyən xanımlara bir təklifim var. Gördüyünüz bax bu seti şəxsən özüm istifadə edirəm. Burada gördüyünüz kimi hidrofil yağıdır, hansı ki baxın özüm istifadə edirəm. Yağ şəklindədir. Dəriyə tətbiq olunur, masaj olunur. Dəri səthində olan bütün belə deyək də toksinləri xaric edir. Kosmetikanı gözəl şəkildə təmizləyir. Su ilə təmasa girdikdə emulsiyaya çevrilir və hətta siz bunu əllərinizə də tətbiq edə bilərsiniz. Bu şəkildə masaj olunduqda deməli mimik qırışları belə açır, dəri tonunu açır, bərabərləşdirir. Yəni möhtəşəm bir hidrofil yağımızdır. Özüm istifadə edirəm gördüyünüz kimi. Daha sonra üzərindən bax belə cila ilacıdır. Yəni bu bir skrabdır. Bundan mütəmadi olaraq istifadə edirəm. Nəyə görə? Çünki ölü hüceyrələr dəridən təmizlənməlidir ki, dəri daha da parlaq olsun və niacinamid hansı ki piqmentasiya ilə mübarizə aparır, dərinin məsamələri daraldır, dəridə olan məsamələri nəmləndirir, yumşaldır, daha sonra dəri tonunu bərabərləşdirir. Bax gördüyünüz bu niacinamid onu fayda. Və təbii ki, Esperaltodan olan möhtəşəm bax krem, təbii ki, həm gündüz, həm gecə dəriyə qulluq etmək lazımdır. Gecə dərimiz bərpa olur və mütəmadi olaraq əlbəttə ki, istifadə etdikdə səhər duranda nə olacaq? Dəriniz çox gözəl görsənəcək, şəffaf olacaq, canlı olacaq. Dəridə olan bütün natamamlıqlar aradan qalxacaq və səhər-səhər çox gözəl, fresh bir dəriyə sahib olacaqsınız. Bax bu istifadə etdiyim dəstlə və ay sonuna kimi bu dəsti məndən sifariş edən hər bir müştərimə özəl olaraq üzərində gördüyünüz bu yeni gələn bədən musu hədiyyə olacaq.